Qondarma Dağlıq Qarabağ rejiminin Təhlükəsizlik Şurasının rəhbəri Vitali Balasanyan təxribat xarakterli açıqlama verib. O, Qarabağ münaqişəsinin həll olunmadığını və Dağlıq Qarabağ Muxtar Vilayətinin əvvəlki sərhədlərinin bərpa olunacağına inandığını bildirib. Həbçilər üçün hazırda Ermənistandan Qarabağa çağırış yoxdur, ancaq Artsaq ordusu müqaviləli hərbi qulluqçulardan təşkil olunur. Ordunun kəmiyyət və keyfiyyət baxımından inkişafı davam etdiriləcək. Qarabağ məsələsi hələ həll olunmayıb. Danışıqlar aparılmır. Mən, heç olmasa Dağlıq Qarabağ Muxtar Vilayətinin əvvəlki sərhədlərinin bərpa olunacağına əminəm. Qarabağ heç vaxt Azərbaycanın bir hissəsi olmayacaq. Əksinə, siyasi bir mövzu olacaq. Azərbaycan yenidən Qarabağa müdaxilə etməyə çalışsa, adekvat cavab verəcək. Balasanyan qeyd edib. Balasanyanın 2-ci Qarabağ müharibəsindən ağıllanmaması çox qəribədir.